Hörmətli cənab prezident, sizdən xahiş edirəm bir ana kimi. Mənim oğlum Həsənov Şamxal Bərdə rayonunda yaşayırdım. Onu yetim saxlayıb özüm tək ana böyütmüşəm. İndi oğlum gəldi Bakıda işləməyə, taksavatlıq eləməyə. Gəldi tanımadığı bir oğlan maşını saxladıb deyib mən apar binanın yanında düşürdü. Aparıb binanın yanında düşürdüb gözləyib. Sonra get bu uşaqlar çıxıb nə iş görüblər, oğurluq eləyiblər, nə eləyiblərsə mənim övladımın heç bir xəbəri yoxdur. Müstəntiq danışdırıb, 8 aydır mən yollarda qalmışam. Müstəntiq danışdırıb, nəişəni qoyur stolun üstünə, deyib səni nəişəyinlə tutduracam. Ya bu sənətə qol çəkməlisən, ya səni tutduracam. İndi operasiya məhkəməsinə, ağır cinayətlərdə 12 il 6 ay iş verilib oğluma. İndi operasiya məhkəməsinə vermişəm. Xahiş eləyirəm, sizdən bir ana kimi, Mehriban xanım. Bir ana zəhmətkeş ana kimi, mən tək evarisim, oğlum bir dənə Şamxaldır. Mənim meydimin yəsi, cinazamın yəsi bir evladımdır. Onu tutub 12 il 6 ay iş veriblər. Bakı operasiya məhkəməsi Habil Məmmədovun qəbulunda oluram. Dəfələrlə deyir ki, mən o baxmayacam o şikayətə, mən o ərzəni, sizin ərzənizə baxmayacam. Gedin, əliniz hara qəlbi də ora qoyun. 12 il 6 ay heç mənim bir ömrüm qalmayıb. Özüm xəstə anayam. Mənim xahiş edirəm. Prezident, gözəl prezidentimiz. Azərbaycan. Xahiş edirəm bir ana kimi. Mənim səsimə səs verəsiniz. Mənim oğlumun türmədən buraxılmağına köməklik eləyəsiniz. Əgər haqsız yerə mənim oğlum tutulubsa, niyə 12 il 6 ay mənim oğlum iş almalıdır? Qanunu xahiş edirəm sizdən, sizə qurban olun. İstintaq keçirilsin, məhkəmə istintaqla mənim oğlumun işini, əgər təqsiri varsa, günahı varsa, gitsin yatsın, günahsızdırsa, yenə sizdən xahiş edirəm, Mehriban xanım, sizə qurban olun, bir ana kimi sizin də evladınız var. Mən küçələrdə qalmışam, imkansız bir anayam. Heç harda bir gün ümid yerim yoxdur. Ümidim təhsiz, bir də Allahdır. Qurban olum sizə, mənim oğlumun çıxarılmağında mənə kömək eləyin. Bakı Operasiya Məhkəməsinin hakimi Abil Məmmədov mənim şikayətimə baxmır. Sizə qurban olun, bunu aydınlaşdırın. Sözüm bu qədər.